Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda 14 yaşlı qız əməliyyat zamanı öldü. Yevlaxda əməliyyat zamanı 14 yaşlı yeniyetmə qız həyatını itirib. Sfera Azın məlumatına görə hadisə rayon xəstəxanasında baş verib. 2010-cu il təvəllüdlü Nərminə Vüsal qızı Kazımova cərrahi əməliyyat zamanı dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.